Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bu gün dünyaya baxışda izləyəcəksiniz. Ağ Ev ABŞ-ın kəşfiyyat məlumatlarını mətbuata ötürən şəxslə bağlı açıqlama vermir. Türkiyə polisi Taksim meydanına daxil olub. İran prezident seçkilərində ikinci namizəd yarışlardan çıxıb. Mərkəzi Kəşfiyyat Agentliyinin keçmiş kontraktoru Edward Snowden ABŞ kəşfiyyatının gizli izləmə proqramları ilə bağlı məlumatları dünyada azadlıqları qorumaq məqsədi ilə etdiyini deyib. 29 yaşlı Edward Snowden bazar günü Hong Kongda Britaniyanın Guardian qəzetinə müsahibəsində ABŞ hökumətinin terrorizm təhlükələri ilə əlaqədar vətəndaşların telefon zəngləri və internet yazışmalarını izlədiyinə dair məlumatları ötürən mənbə olduğunu deyib. Xəbərlərdə Snowden-in artıq Hong Kongdakı mehmanxanadan çıxdığı haqda məlumatlar verilib. Onun harada olması və haraya getməsi haqda məlumat yoxdur. Snowden söz azadlığı və qlobal səviyyədə özəlliyə hörmət edilən bir ölkədə siyasi sığınacaq almağı planlaşdırdığını deyib. Məsələ ilə bağlı sualın cavabında Ağ Evin sözcüsü nə məlumatların ötürülməsi nə də onları ötürənlə bağlı açıqlama verməyəcəyini deyib. ABŞ rəsmiləri eyni zamanda xəbərləri təksib etməyib. Rəsmilər proqramın telefon danışıqlarının dinlənilməsi məqsədi ilə hazırlanmadığını deyib və əldə edilmiş məlumatlar sayəsində bir neçə terror hücumunun qarşısını aldığını əlavə edib. Türkiyədə İstanbulun Taksim meydanında ixtişaş polisi bugün barikadaları yararaq yüzlərlə nümayişçiyə qarşı göz yaşardıcı qaz və təzyiqli sudan istifadə edib. Polis 10 gündən çoxdur hökumət əleyhinə nümayişlərin keçirildiyi Taksim meydanına daxil olub. Nümayişçilərin bəziləri polisə daş və fişənglər atıb. Qarşı durma zamanı bir neçə nəfər xəsarət alıb. Meydanda olan nümayişçilərin əksəriyyəti hökumətin meydanda tikinti layihələrinin əleyhinə nümayiş keçirən yüzlərlə insanın toplaşdığı yaxınlıqdakı Gezi parkına qaçıb. Türkiyənin baş naziri Rəcəb Tayyib Ərdoğan nümayişlərin Türkiyənin imicinə və iqtisadiyyatına zərbə vurmaq üçün bilərəkdən hazırlamış plan olduğunu deyib. Baş nazir deyib ki, nümayişçilər Türkiyənin inkişafının qarşısını almağa çalışır. Onlardan maliyyə müəssisələri və mətbuat qrupları tərəfindən Türkiyə iqtisadiyyatına zərər vurmaq üçün istifadə edilir. İranın sabiq vitse-prezidenti Məhəmməd Reza Ərəf cümə günü keçiriləcək prezident seçkilərində namizədliyini geri götürüb. Cənab Ərəfin yaydığı bəyanatda deyilir ki, o sabiq islahat yönlülü prezident Məhəmməd Xatəmidən onun bu seçkilərdə iştirak etməsinin müdrik addım olmadığı deyilən məktub alıb. 61 yaşlı islahat tərəfdarı Ərəfin prezidentliyə namizəd Həsən Ruhanini dəstəkləyəcəyi gözlənilir. Bazar ertəsi günü Qulam Əli Həddad Adəlin namizədliyini geri götürməsi ilə prezident Mahmud Əhməd Nejadı əvəz etmək üçün seçkiyə qatılan namizədlərin sayı 7-yə enmişdi. Ərəfin bu addımı ilə hazırda İran prezidentliyi uğrunda 6 namizəd mübarizə aparacaq. İranın Nəzarət Şurası namizədlərin siyahısını təsdiqləyib. İran konstitusiyasına görə Cənab Əhməd Nejad 3-cü dönəm prezident olmaq üçün namizədliyini irəli sürə bilməz. Suriya paytaxtı Dəməşqdə polis məntəqəsi yaxınlığında bomba partlayışı təxminən 14 nəfərin ölümünə səbəb olub. Bugün səhər baş vermiş partlayış nəticəsində paytaxtın Əl-Marjə meydan ərazisi dağılıb. Dövlət televiziyası hadisədə terrorçu adlandırdığı intihaçıları təqsirləndirib və hadisədə əlavə 31 nəfərin də xəsarət aldığını deyib. Suriya hökuməti prezident Bəşər Əl-Əsədi hakimiyyətdən devirmək uğrunda mübarizə aparan üsyançıları terrorçu adlandırır. Britaniyada qərargahlanan Suriya İnsan Haqları Müşahidə Qrupu ölənlərin sayının 15-ə çatdığı barədə məlumat verib. Onların əksəriyyəti polis sabit olub. 2011-ci ilin martında Suriyada münaqişə başlanandan bəri Marjə rayonu bir neçə dəfə bomba hücumlarına məruz qalıb. Aprel ayında orada törədilmiş partlayış 13 nəfərin ölümünə, 70 nəfərin isə yaralanmasına səbəb olub.
İraq boyu bir neçə yaraqlı hücumu təxminən 70 nəfərin ölümünə, onlarla insanın yaralanmasına səbəb olub. Avtomobilə yerləşdirilmiş bomba partlayışları və intiharcı hücumları da daxil olmaqla zorakılıqlara görə məsuliyyəti öz üzərinə götürən olmayıb. Dünən hücuma məruz qalmış şəhərlər arasında Kərkük yaxınlığındakı Tuz Kormatu şəhəri də olub. Bu şəhərdə avtomobil partlayışı zamanı 3 nəfər öldürülüb, 20 nəfər isə yaralanıb. Ən çox insan tələfatı ilə nəticələnmiş hücum Mosul şəhərində baş verib. Təhlükəsizlik qüvvələrinin hədəf alındığı hücum zamanı 4 avtomobilə yerləşdirilmiş bomba partlayışları nəticəsində 29 nəfər ölüb, 80 nəfər isə yaralanıb. Günün mühüm xəbərləri və reportajlarını, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanınsesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizə xudahafizləşirəm. Salamat qalın.